Ağdamda həmkəndlilər arasında düşən mübahisə ölümlə nəticələnib. Hadisə rayonun yuxarı yüzbaşılı kəndində baş verib. Kənd sakini Əli Hətəmov həmkəndlisi Umud Nəsibovun onun sahəsindən malqara aparmasına etiraz edib. Bu zaman onların arasında mübahisə yaranıb və Umud Nəsibov at arabasını Əli Hətəmovun üstünə sürüb. Nəticədə Əli Hətəmov arabanın altında qalaraq yaralanıb. Kənd sakinləri onu xəstəxanaya çatdırmağa çalışsalar da, Əli Hətəmov yolda dünyasını dəyişib. Ağdam rayon polisi Umud Nəsibovu cinayət məsuliyyətinə cəlb edib. Faktla bağlı araşdırmalar davam edir.